anlık böyle orada sahnenin arkasındaydın. Ben mikrofon istiyorum. Bir dakika Şerafet Mer, var mı? Çok hoş ederim Rengiz Hanım. Reşat. Bəli. Yani o sesi biz heç vaxt geri qaytara bilmərik. Ama o kadar benzettin ki, çok sağ ol Reşat. Sanki bir anlık Baloğlan müəllim ile yanımda hissettim. Böyle sen orada dayanmıştın. Ben böyle elə bildim ki doğrudan Baloğlan müəllim buradadır. Çok sağ ol onun ruhunu yaşattığın için. Çok sağ ol ki onun bu cür sevdiğin için. Bu sevgiden irəli gəlir. Uşaqlar necə idi? Hə? Gözəl idi. Bu sevgi hardan yaranıb? Çünkü doğrudan... Reşat Bağmanlı, ifaçıdır Reşat özü. Niye? Bak mesela, gelin de belə deyək də. Məclislərə gedirsən, xeyir işlərə gedirsən, toylara gedirsən. Sən bu səslə mi oxuyursan? Yoxsa, bax onu mənə maraqlıdır. Ümumiyyətlə, mən uşaqlıqdan Baloğlan müəllimi çox sevmişəm. Aha. Bir sənətkar kimi. Və bizim ailəmizdə də o insanın musiqiləri hər vaxt eşidilibdir. Bizim necə deyim? Sevmisiniz, sadəcə dinləmişsiniz o insanı. Və o insanın sənətindən bəhrələnmişəm. O oxumağa gəlməyim, toylara getməyim. Məhz ona baxıb götürmüşsə, Baloğlan müəllimlər. Bu da böyük bir şeydir. Sevginin gücünə baxın. Və Baloğlan müəllim çox gözəl talış dilində bizim mahnılar səsləndirirdi. Bilirsən mi onu? Əlbəttə, düzdür. Talış dilində danışa bilmirəm. Amma müəllimi sevdiyim üçün... Ama düzgün tələffüz söylə. Ha, bak, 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 müəllim.